Prezident İlham Əliyevin Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında sərəncamının icrası ilə əlaqədar olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Şuşaya uzanan yolu həyata keçirəcək quruculuq işlərinə start verir. İlk olaraq Füzuli-Şuşa avtomobil yolu layihəsinə başlanılıb. Yolun ümumi uzunluğu 101.5 kilometr, eyni zamanda 37.7 metr təşkil edəcək. Yolun əsas hissəsinin eni 21.3 metr olmaqla 4 hərəkət zolağından ibarət olacaq. Bundan başqa layihə üzrə hər bir istiqamətdə əlavə geniş hərəkət hissəsinə malik bir ehtiyat zolağının inşası da nəzərdə tutulub. Ehtiyat zolaqlarla birlikdə yolun 6 hərəkət zolağından ibarət olması planlaşdırılır. Yenifizuli-Şuşa magistral avtomobil yolu başlanğıcını M6 Hacqabul-Bəhrəntəbə-Mincivan Ermənistan Respublikası ilə dövlət sərhədi magistral yolunun Füzuli rayonunun Əhmədbəyli kəndindən keçən hissəsindən götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd və Xocalı rayonlarının ərazisindən keçir. Zəfər yolu Füzuli və Şuşa şəhərlərində daxil olmaqla söz gedən rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək. Hazırda inşaat norma və qaydalarının tələblərinə əsasən layihə boyu torpaq işləri görülür. Yeni avtobol yolunun inşasının tərtib olunmuş qrafik üzrə onun qısa müddət ərzində yekunlaşdırılması üçün layihə bir neçə hissiyə bölünəcək. Bununla əlaqədar olaraq tikinti işlərinə çətin reliyefə malik olan ərazilərdə avtobol yollarının inşası ilə bağlı təcrübəyə malik yerli və xarici şirkətlərin cəlb olunması prosesi həyata keçirilir.